Bismillahirrahmanirrahim. Ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ve sellem teslimen kesiren ile yevmiddin emme ba'd. Yani İslam dininde yeni yıl bayramı qeyd etmək yani doğru deyil. Çünkü bu bayram yani Müslümanların bayramı deyil. Bu Nasranilərin bayramıdır. Ona göre Müslümanlar yani bu bayramı qeyd etmirlər. Yani Müslümanların bayramı her biriniz bilirsiniz ki, Peygamber sallallahu aleyhi ve sellem bize bildirir. Bu Qurban Bayramı ilə Ramazan Bayramıdır. Bizim yani iki bayramımız var. Bu bayramları biz Allah Azze ve Celle'nin bize bildirdiği kimi yani qeyd edirik. Bizler de Müslüman olarak yani bayram qeyd edirik. Bizlerin de yani sevimli günleri olur. Bizler de yani yeyib içirik. Peygamber sallallahu aleyhi ve sellem mesela Qurban Bayramında buyurur ki 3 gün yeyin için. Yani biz 3 gün elhamdülillah yeyirik, içirik. Allah Azze ve Celle'nin bize verdiği nimetlerden elhamdülillah istifadə edirik. Yani bayram qeyd etmək olar. Amma müsəlman olan şəxs çalışmalıdır, yəni İslamı bayramları qeyd etsin. Yəni Muhammed sallallahu aleyhi ve sellemin bizə buyurduğu bayramları qeyd etsin. Amma nəsranların bayramlarını qeyd etmək özdəki əsassız bir bayram, yəni batil bir bayram və o bayramın öz adətləri var, öz ənənələri var. Və bu bizim şəriətimizə müvafiq deyil. Orada yəni Yolka var, Şaxta baba var və s. və s. baxırsan ki, yəni əfsanələr var. Əsassız, məntiqsiz adətlər var. Və biz müsəlman olaraq yəni bu bayramları yəni qeyd etmirik. Çünki bu bizim dinimizdə yoxdur. Çünki biz Allah və Rəsuluna tabeyik. Yəni bütün müsəlmanlar hamısı Allah və onun Rəsuluna yəni tabe olmalıdır. Və Məhəmməd sallallahu əleyhi və səlləm bizə bu bayramı bildirmədiyi üçün biz de bu bayramı yani qeyd etmirik. Ve Müslümanlar da çalışmalıdır. Yani belə yani əsassız yani bayramları qeyd etməməlidir. Yani Muhammed sallallahu aleyhi ve sellem bildirdiği yani bayramları qeyd etməlidir.